bizim görkemli Türkolog ve toponomist alim, New York Elmlər Akademiyasının akademiki, Türk Dili Qurumunun üzvü, Filologiya elmləri doktoru Profesör Mədəd Çobanovun doğum gününə, əziz xatirəsinə yazdığım şeiri sizlər üçün səsləndirirəm. Özü zirvələrə ucaldı, getdi. Alim tək göz açdı, gəldi həyata, yaydı öz elmini bu kainata. Köçdü bu dünyadan bir alim ata, bu xalqın gücündən güc aldı, getdi. Yaşadı xalqının dərdi səri ilə, sevinci, nəşəsi, qəm kədəri ilə, qızıldan qiymətli əsərləri ilə, zülmətə nur saçan tac aldı, getdi. Ziba deyir, qəm çiləndi üzlərə, həsrət qondu neçə-neçə gözlərə, müşfiqi ərmağan etdi bizlərə, özü zirvələrə ucaldı, getdi. Allah rəhmət eləsin. Bugün